Oktyobrun 21-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lent aza verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında gün ərzində bəzi yerlərdə arıbiri yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-13 istili, gündüz 14-16 istili olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunu təşkil edəcək. Nisbi təbət gecə və gündüz 80, 85 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arar bir yağıntılı olacağı, çimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var arar bir duman. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-11 istil, gündüz 12-15 istil, dağlarda gecə 0, 5 shaxta gündüz 2-6 istil olacaq.